Beyin Mərkəzi layihəsinin növbəti qonağı Zlatko Lagumziyadır. O, Bosniya Hersegovinanın baş naziri olub 2001-2002-ci illərdə, baş nazirinin müavini və xarici işlər naziri olub 2012-2015-ci ildə və bir də 1993-1996-cı ildə. Söhbətimizin mövzusunda elan edirəm. Bildiyiniz kimi, Ermənistan, Azərbaycan Prezidenti İlham Əliyevin apardığı siyasət nəticəsində minalı ərazilərin xəritəsinin daha bir partiyasını Azərbaycana verməyə məcbur olub və regionda yaranmış yeni geosiyasi şəraitdə biz bütün detalları müzakirə etməyə çalışacağıq qonağımızla. Beləliklə, birinci sualımız elə belə olacaq. Azərbaycana minalı ərazilərin xəritəsini verməyə məcbur edilmiş Ermənistanın bu hərəkətini necə qiymətləndirirsiniz və Ermənistanı bu hərəkətə vadar etməyə nail olmuş Azərbaycanın hərəkətini necə qiymətləndirirsiniz? First of all, I want to thank you for this opportunity to speak to. İlk öncə mən təşəkkürümü bildirirəm ki, mənə imkan yaratdınız ki, mən öz fikirlərimi Azərbaycan xalqı ilə bölüşüm, sizin izləyicilərinizlə bölüşüm və buna görə mən sizə öz təşəkkürümü bildirirəm və bununla başlamaq istəyirəm öz fikirlərimi sizə bildirməyə. Əlbəttə ki, burada Azərbaycanın torpaqlarını, işğal olunan torpaqlarını geri qaytarması artıq beynəlxalq hüquqi müstəvidə, yəni beynəlxalq hüquqi müstəvidə Azərbaycan təbii ki, burada artıq qabazıl mövqeydə idi. Çünki BMT-nin Təhlükəsizlik Şurası tam olaraq hüquqi olaraq Azərbaycanın mövqeyini burada dəstəkləyirdi və amma orada yaşayan, artıq bu uzun illər ərzindəki işğal müddətində həmin o torpaqlarda yaşayan torpaqlardakı vəziyyət, real vəziyyət Azərbaycan xalqının suveren iradəsini əks elətdirmirdi. Amma təbii ki, bu artıq İlham Əliyevin rəhbərliyi altında, o artıq ərazi bütövlüyünü və suverenliyin bərpa olunmasını mən yüksək qiymətləndirirəm və bu təbii ki, uzun müddət bir vaxt tələb eləyirdi, uzun zaman keçmişdi bunun üstündən və burada bir anı yaxalamaq məsələsi var idi ki, yəni doğru an da doğru həmləni etmək və o deməli torpaqları geri qaytarmaq ki, bunu deməli ölkə başçısı İlham Əliyev bunu doğru zamanda bu addımı ata bildi və anı yaxalaya bildi. Çünki konkret şərait yetişməli idi və həmin o şərait artıq yetişmişdi. O ki, qaldı məsələnin digər tərəfinə, burada əsaslı reinteqrasiya, yəni təkrar inteqrasiya getməlidir cəmiyyətin, dövlətin. Çünki bu işğalatın olan torpaqlar təbii ki, ölkənin ərazi bütövlüyünün tamamlanması ilə nəticələndi və bunlar artıq təbii ki, ölkənin yerdə qalan hissəsinə həm cəmiyyət olaraq, həm də dövlət olaraq burada inteqrasiya prosesi getməlidir. Və mən burada təkcə fiziki olaraq yenidən qurmanı nəzərdə tutmuram, fiziki olaraq burada rehabilitasiya nəzərdə tutmuram, həm də institusional müstəvidə BMT Təhlükəsizlik Şurasının yenə də burada beynəlxalq hüquq müstəvisində Azərbaycanın öz yerdə qalan işğal altında olan parçasını təkrar özünə inteqrasiya etdirməsi də qarşıda duran məsələlərdən biridir. İqtisadi baxımdan əgər biz yanaşsaq məsələyə, iqtisadi inkişaf, iqtisadi dirçəliş bu təbii ki, çətin bir prosesdir. Çox işlər görülməlidir burada. Burada uzlaşma həyata keçirilməlidir. Yəni ölkənin bütövlüyü artıq fiziki olaraq bərpa olunub, amma iqtisadi, institusional, hüquqi olaraq da bu uzlaşmanı həyata keçirmək qarşıda duran məsələlərdən biridir. Çünki Azərbaycan elə bir ölkədir ki, çoxlu etnik ruhlu, yəni etnik xalqların müxtəlif etnik nümayəndələr burada yaşayırlar ölkədə. Fərqli insanlar, onlar Azərbaycanda tək bayraq altında, bir ölkənin bayrağı altında onlar mövcuddurlar və çox vacibdir bütün bu elementləri və detalları nəzərə almaq. Mən optimistəm, mən bu barədə çox optimistəm, çünki məsələn, bizim də bu Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin, yəni Nizaminin ruhu altında, Nizaminin çətiri altında biz burada birləşmişik. O Gəncənin Nizamisidir. Bu Gəncənin Nizamisi, onun həyata yanaşması, onun deməli, dəyərli fikirləri. Biz də təbii ki, burada öz deməli, töhfəmizi verə bilərik. Nələri biz nəzərə almalıq burada? Dialoq olmalıdır, toleranslıq, dözümlülük olmalıdır, qazanma olmalıdır, qarşılıqlı qazanma, mənfəət olmalıdır və anlayış olmalıdır. Bu, yəni bu prinsipləri biz nəzərə almaqla biz də burada öz töhfəmizi verə bilərik. Və bir daha qeyd edirəm ki, yeni perspektivlər mən görürəm burada. Çünki beynəlxalq müstəvidə etibarlı bir mövqeyi var idi Azərbaycanın və hüququm əslində burada bir növ etibarı yenə də bərpa olundu. Və təkcə Azərbaycan üçün deyil, bütövlükdə bu region üçün düşünürəm ki, bu yeni perspektivlər və imkanlar var ki, və ölkə başçısı İlham Əliyev lazımi anda, lazımi addımları ataraq irəliyə doğru bu inkişafı təmin etmiş oldu.
but it is important for people all over the world who believe and trust in international law and order. I think you pointed out very, very important question for the future normalization of that part of Azerbaijan. Tabii ki, mən burada qeyd etmək istədiyim bir çox məqamlar var. Burada gələcək normallaşma prosesi uzun davam edən bir proses olacaq. Çünki Azərbaycanın iqtisadi, sosial həyatı burada təkrar deməli, özünü bərpa etməlidir, inteqrasiya olunmalıdır. Çünki müharibə nədir? Müharibə istərsəməz gec və ya tez bitir. Amma müharibə özündən sonra dağıntılar qoyur geridə, müharibə özündən sonra ağır acılar qoyur və problemlər buraxır. Təbii ki, bunlardan biri də mina problemidir. Mən sizə konkret olaraq Bosniya-Hersegovina'nın misalında bu mina məsələsinə mən öz münasibətimi bildirim. Çünki bizdə 3 ildən biraz artıq müharibə gedmişdi. 95-ci ildə o müharibə yəni son qoyulmuşdu. Biz o vaxtı 20-ci əsrdə, yəni 20-ci əsrin sonunda Avropanın göbəyində deyək, Avropanın tam mərkəzində biz ən böyük minalanmış sahə idi. Yəni ölkə olaraq. Çünki biz elə də böyük ölkə deyilik. Balaca sahəmiz 55 min kvadrat kilometrdir. 4 milyona yaxın insan yaşayırdı və Avropanın ürəyində biz böyük bir minalanmış sahə olaraq qalmışdıq. Hətta baxmayaraq ki 25 ildən artıq bir müddət keçib ki bu müharibə bitib bizdəki Bosniyadakı müharibə yenə də biz onun fəsadlarını hələ də görməkdə davam edirik. Burada 2 dənə mən məsələni qeyd etməliyəm. Birincisi, sizin özünüzü milli səviyyədə dövlət olaraq qətiyyətinizi ortaya qoymalısınız. Bu minaların təmizlənməsi ilə bağlı tam qətiyyət nümayiş etdirməlisiniz. İkinci məsələ nədir? İkinci, siz mütləq və mütləq beynəlxalq dəstək almalısınız bununla bağlı. Çünki niyə görə? Çünki dünyada bir çox münaqişə ocaqları olub ki, onlarda minalanmış ərazilər olub, sonradan həmin o dövlətin qarşısında bir vəzifə olub ki, bu minalanmış ərazilərin təmizlənməsi. Mütləq siz onların təcrübəsindən istifadə etməlisiniz. BMT-nin bir çox proqramları var ki, bu minaların təmizlənməsi ilə bağlı. Onları çalışın, cəlb eləyəsiniz. Yəni, onlar da sizə öz dəstəklərini göstərsinlər. Məsələn, çünki uşaqlar məktəbə gedəcək sabah oradan insanlar istifadə edəcəklər. Bu faciələrin qarşısını almaq üçün mütləq beynəlxalq burada təcrübədən istifadə etmək lazımdır. Məsələn, o vaxtı bu mərhum Şahzadə Diana. O Şahzadə Diana bir proqram çərçivəsində beynəlxalq bu minalardan təmizlənmə ilə bağlı. O gəlmişdi Bosniyaya və bizdə də o vaxtı çox böyük dəstəyini vermişdi. Bu sırf bizim üçün eyni problem biz də yaşamışıq sizin kimi bu minaların təmizlənməsi ilə bağlı. Bu eyni ilə bu vəziyyət Azərbaycana da tətbiq oluna bilər ki, hansısa bir nüfuzlu şəxsin bu sahədə hansısa beynəlxalq proqramda beynəlxalq proqramın tərkib hissəsində Azərbaycana burada dəstək göstərməsinə siz nail ola bilərsiniz. Çünki beynəlxalq təşkilatların, beynəlxalq qurumların və layihələrin burada iştirakını mən düşünürəm ki, çox vacibdir. Bir şey də nəzərinizə çatdırım. Bu yaxınlarda mən bir neçə gün əvvəl Bosniya-Hersegovina prezidenti Şefik Cəfarovic ilə mən danışırdım. O sizin deməli ölkə başçınız prezident İlham Əliyev ilə onun deməli telefon danışığı olmuşdu və ilk öncə o təbii ki sizin ölkənizə, ölkə başçınıza öz təşəkkürünü bildirmişdi ki, bu korona virus vaxtı bizim Bosniya Azərbaycan həqiqətən də çox böyük dəstəyini göstərmişdi. Çox böyük yardım eləmişdi bizə. Sonra onlar məsələn öz aralarında iki ölkə başçısı Qərbi Balkanlarda, xüsusilə də Bosniya və Hersegovinada olan məsələləri müzakirə eləmişdilər. Çünki bilirsiniz, bizim dövlətlərimiz, ölkələrimiz oxşardır. Adətən ənənələr baxımından deyə, çünki bizim aramızda bir çox ortaq dəyərlərimiz var. Və bayaq da qeyd etdim ki, biz Nizaminin çətiri altında, Nizami Gəncəvi Beynəlxalq Mərkəzi çətiri altında biz bir çox burada ortaq dəyərləri yenə də bölüşməyə davam edirik. Hətta düşünürəm ki, o təklif edib ki, sizin ölkə başınıza, çünki bizim Bosniya-Hersegovinanın bir zəngin təcrübəsi var, çox zəngin təcrübəsi var bu minalardan təmizlənməklə bağlı. Biz sizə bir jest eləyək, sizin bizə bu COVID-19 vaxtı, pandemiya zamanı bizə göstərdiyiniz dəstəyin əvəzinə biz də sizə minaların təmizlənməsi ilə bağlı biz sizə bir jest eləyək. Biz, çünki bizdəki olan mina təmizlənmə üzrə mütəxəssislər, bütün dünyanın nə qədər bu sayda aparıcı ekspert mütəxəssislər varsa, onlardan təlimlər alıblar, onlardan dərs alıblar. Biz də öz təcrübəmizi sizə ötürək ki, siz də bu sahədə daha addımla, daha belə deyirik, inamlı addımlar eləyəsiniz. Çünki bu bərpa prosesi çox gedəcək, bu minaların təmizlənməsi prosesi çox davam eləyəcək və sizin ümumiyyətlə çox çalışmalısınız bu istiqamətdə. Amma mən optimistəm. Mən optimistəm, çünki nəyə görə mən sizə deyim? Bizim özümüzdə müharibə 95-ci ildə başa çatandan sonra 100 minlərlə bizim, eyni ilə Azərbaycandakı kimi, yəni sizin ərazilərinizdəki kimi, 100 minlərlə bizdə minalar bastırılmışdı, qalmışdı orada. Amma mən bir şeyi sizin nəzərinizə çatdırırım ki, indiyə qədər bizdə çox ciddi insan itkisi ilə nəticələnən faciələr baş vermir bu minalara görə. Nəyə görə? Çünki biz çox ehtiyatlı yanaşırdıq.
ehtiyatlı addımlar atırdıq ki, insanlar burada yəni həyatlarını təhlükəyə atmasınlar və ciddi fəcəllər olmadı. Düzdür, əvvəl-əvvəl çox təmizlənir bu minalar, amma bu prosesi davamlı etmək lazımdır ki, yəni bu minaların, çünki bilirsiniz necə, uzun bir müddət keçir, illər sonra görürsən ki, meşənin ortasında insanın ağlına gəlməyən yerdə yenə də basdırılmış minaları biz tapa bilirik. O yüzden siz de çok dikkatli olmalısınız ve bu işi tabii ki böyle bir temkinle tamamlamak lazımdır. You will do the same thing, but if you want to know that there are friends all over the world who are ready to help you. Ve siz mina haritasını tələb edəndə size onları dərhal verdiler. Çünkü bizim orada çok büyük işlerimiz var. Azerbaycan Prezidenti Büyük Qayıdış Platforması elan edib. Orada uşaqların məktəbə getməsindən danışmaq hələ lap tez deyə. Biz oradakı xarabalıqları bərpa eləməliyik, dağıntıları bərpa eləməliyik. Bu baxımdan, bəlkə bu təcrübəni də bizə bölüşəsiniz. Siz nə edirdiniz ki, sizə minalanmış ərazilərin xəritələrini dərhal verirdilər? Və verirdilər mi? You see, when you deal with such a things, there are few layers of that problem. Burada mən məsələni belə yanaşmaq istəyirəm. Çünki bu məsələ ümumiyyətlə, çox təbəqəli problemdir bu. Çünki bir çox burada məsələlər var ki, bunlar üst-üstə yığılır. Məsələn, ən azı ondan 3 dənəsini qeyd edeyim. Birincisi, burada beynəlxalq öhdəliklər var ki, işğalçı tərəf, ümumiyyətlə, müharibə edən tərəflər, əgər bir ölkə qoşunlarını, hərbi birləşmələrini ərazidən çıxarırsa, beynəlxalq müstəvidə bir çox qanunlar var ki, həmin o öhdəliklərə əsasən, ki, Ermənistan da burada istisna deyil, o mütləq qarşı tərəfə verməlidir bu mina xəritələrini. Yəni, harda, nəyi, nə qədər bastırıb. Çünki hər kəsin burada beynəlxalq səviyyədə öhdəlikləri var. İkinci bir məsələ tərəflərin istəyidir. Yəni, tərəflər özləri bu məsələyə necə yanaşırlar və bu prosesi öz aralarında necə həll etməyə çalışırlar. Üçüncü bir məsələ isə sistematik şəkildə çox diqqətlə bu problemi həll etməkdir. O yüzden mən bu hər bir 3 dənə elementin hər birinə ayrı-ayrı mən yanaşmaq istəyirəm. Birincisi beynəlxalq iştirak. Siz çalışmalısınız ki burada beynəlxalq oyunçuları cəlb eləyə biləsiniz bu prosesə. Çünki yenə də qeyd edirəm, normalar var, qaydalar var. Xüsusilə də BMT-nin bu sahədə minalardan, azay minalarını təmizlənməsi ilə bağlı qaydalar var ki, hər kəs bu qaydalara əməl etməyə borcludur. Ki, mən bilirəm, inanıram ki, Ermənistanın da burada bir beynəlxalq ictimaiyyətin bir üzvü olduğu kimi, onun da beynəlxalq öhdəlikləri var ki, mütləq o yerinə yetirməlidir və bu xəritələri geri qaytarmalıdır. Yəni, prosesdən kənarda qala bilməz. Sizin beynəlxalq dostlarınız olmalıdır. Çünki dostlarınız beynəlxalq müstəvidə olarsa, onlar sizə bu istiqamətdə öz yardımlarını həqiqətən də göstərə bilərlər. Bir şey də qeyd edelim, məsələn, mənim ölkəmdə, Bosniyada vəziyyət daha mürəkkəbdir. Niyə görə? Çünki siz bilirsiniz ki, konkret qarşınızda bir dənə işğalçı ölkə, o sizin ərazilərinizi minalayır. Amma bizdə o minalar bir tərəf bastırmırdı. Yəni, bizim çox müxtəlif qurumlar, müxtəlif ordular deyək, müxtəlif iştirakçılar deyək, müharibənin iştirakçıları, onlar hər birinin bastırdığı minalar var idi ki, biz ki bu vəziyyəti daha da mürəkkəb edirdi. İkinci məsələ, Azərbaycan xarici ekspertlərin köməyindən istifadə etmək. Çünki Azərbaycan kimi ölkələr, Kambocadır, Vietnamdır, bir çox bugünkü durumda Ərəb ölkələrdir ki, onlar əgər bu müharibənin fəsadları ilə üzləşirlərsə, mütləq onlar xarici ekspertlərin köməyindən istifadə etməlidirlər. Mən bir misal göstərim, məsələn, mən özüm baş nazir olanda, mən dövlət dəstəyi ilə, dövlət çətiri altında belə deyək, bir idarələr orada, qurumlar fəaliyyət göstərirdi ki, onlar sırf ərazilərin minalardan təmizlənməsi ilə məşğul olurdular, amma eyni zamanda da onlar Avropa Birliyindən, digər beynəlxalq təşkilatlardan həm ekspertlər cəlb edilir, həm də maliyyə dəstəyini cəlb edirlər ki, onların maliyyə yardımı vasitəsilə, həm də onların təcrübə bizimlə bölüşməsi ilə biz oradan minalardan ərazimizi təmizləyə bilər. Bir də bilirsiniz, dəhliz açmalısınız. Bir digər bir məsələni qeyd edeyim. Siz məsələn dəhlizlər necə minalardan təmizlənmiş olan təhlükəsizlik koridorları orada açmalısınız və ondan sonra koridorları yavaş-yavaş genişləndirə-genişləndirə. Hə, məsələn bu koridoru mən 100% əminəm ki, təmizdir. Artıq o koridorla rahat sərbəst hərəkət etmək olar. Ondan sonra artıq onu genişləndirməlisiniz və burada mütləq sistematik yanaşma olmalıdır. Amma hətta təsəvvür eləyin ki, bu gün baxmayaraq ki, artıq illərdir keçib bizdəki o proseslərdən mən indi hal-hazırda iş otağımda oturmuşam. Otağımın pəncərəsindən baxıram, bu Sarayvon yaxınlığında dağ var, o dağlıq ərazidə meşələr var. Bugünün özündə də orada giriş qadağandır işarələri var ki, hansı ki biz Bosniya müharibəsindən əvvəl gedirdi, orada kebab çəkirdi, istirahat edirdi, amma bugün biz ora gedib həmin o istirahəti eləyə bilmirik. Çünki hətta bugün də orada təhlükəli ərazilər var. Yəni bu çox mürəkkəb və uzun davam edən bir prosesdir. But if you tackle it properly, you should not be worrying so much.
Bir dənə də şeyi təkrar qeyd eləmək istəyirəm, aydın olaraq təkrar qeyd eləmək istəyirəm. Mütləq ki, yəni sizə də tam aydın olsun mən istəyirəm. Beynəlxalq normalar var. Beynəlxalq qanunlar var bu sahədə minaların təmizlənməklə bağlı. İstər xəritələr olsun, istər digər məsələn, mütləq və mütləq onları prosesə cəlb eləməlisiniz. Və mən əminliklə deyirəm ki, bir çox tərəflər, bir çox qurumlar da olacaq ki, onlar özləri sizinlə əməkdaşlıq etməkdə maraqlıdırlar. Sadəcə onları prosesə cəlb etmək lazımdır. Sonda bir şey də yaxşı-yaxşı yadda saxlayın, zəhmət olmasa. Bu işğal altındakı sizin torpaqlarınız uzun illər qalıb, düzdür. Burada sizə qarşı nifrət hissi olan bir çox insanlar olub ki, qarşı tərəfdən düşmən və hər yer, əslində hər yerə aiddir bu. Onlar heç kəsə demədən, heç bir səlahiyyətli quruma, heç bir dövlətə dövlətin hansısa bir qurumuna demədən özləri gediblər, sakitcə orada minalar bastıra bilirlər və bastırırlar və bu onların məqsədi nədir? Qisas, intiqam, cəzalandırmaq ki, bunlar insanlar öz vətənlərinə qayıdanda onlar yəni intiqam istəyirlər. Onların nifrətlərindən dolayı belə bir şeylər ki, xaos yaransın, mülki şəxslər arasında itkilər baş versin. Ona görə də həmişə burada bu məsələləri nəzərə almalısa ki, xəritələrdən əlavə də hardasa nə vaxtsa bu mina partlayışları bastırılmış, amma haqqında heç kimə məlumat verilməyən minalarla rastlaşa bilərsiniz. Ona görə də siz Azərbaycan ölkə olaraq özünüz, öz potensialınızı inkişaf elətdirməlisiniz. Necə ki biz Bosniya, biz bu minalardan təmizlənməklə bağlı öz potensialımızı illər ərzində, üstündən 25 il keçsə də bu proses hələ də bizdə davam eləyir. Hələ də biz bu minalardan qurtulma, minalardan təmizlənməklə bağlı öz bacarıqlarımızı inkişaf elətdirməliyik. Eynisini Azərbaycan da etməlidir. Bosniya-Azərbaycan münasibətlərindən qabaq bir Bakı-Sarayeva münasibətləri var idi. Mənim yadımdadır, o vaxt Bakı-Sarayeva ilə qarşılaşanda mənim 9 yaşım var idi. Və yəqin ki, siz də bilirsiniz, Sarayevada bir Bakı küçəsi var. Bəlkə də o küçə ilə siz hərəkət eləmişsiniz. Bu bizi həm biraz da məsafəcə yaxınlaşdırır, eyni zamanda bizim Xocalı hadisələrimiz, Xocalı faciəmiz var. Azərbaycan vətəndaşları Xocalıda soyqırıma məruz qalıb və eyni zamanda sizin də Srebrenitsanız var. Və təbii ki, biz irəliyə baxmalıyıq, sülh müqaviləsindən gedir söhbət, minalanmış ərazilərin xəritəsini geri istəyirik, əvəzində müəyyən addımlar atırıq, Bakı humanist jest nümayiş elətdirir, erməni silahlıların 15 nəfərini qarşı tərəfə təqdim edir, bütün bunlar öz yerində. Amma siz onu da bilmirsinizmi Srebrenitsa faciəsini və bunun üçün hansı reseptə maliksiz? Thank you for this important question. You rightly underlined çox vacib bir sual verdiniz əslində siz burada. Əlbəttə ki, çox doğru qeyd elədiniz. Bakı, Sarayevo əkiz şəhərlərdir və yaxud başqa sözlə qardaşlaşmış şəhərlər idilər. Hətta təbii ki, bu SSRİ vaxtında Yugoslaviya, biz Yugoslaviyanın tərkibində olanda Bakı və Sarayevo qardaşlaşmış şəhərlər elan olmuşlar və çox uzun bir təbii ki, bunun geriyə dayanan bu dostluğun tarixçəsi var. Və bu Sovet İttifaqı dağılana yaxın Azərbaycan da, biz də Bosniya, biz də eyni vaxtda, biz eyni regionda belə demək mümkünsə, müstəqilliyimiz uğrunda bizim xalqlarımız başladılar mübarizə aparmağa və çox yaxşı oldu ki, siz də, biz də öz müstəqilliyimizi bərpa edə bildik. Çox yenə də doğru qeyd eləyəcək ki, nəyin ki, bizdə Bakı küçəsi var, hətta mərhum prezident Müstəqil Azərbaycanın banisi Heydər Əliyevin adına park da var bizdə. Yəni Bakını xatırladan, Azərbaycanı xatırladan bir çox bizdə deməli simvolik elementlər var bizdə. Və mən hətta 10 ildən çox keçib üstündən parlament bizim yəni Bosniya parlamenti Xocalı qətnaməsini qəbul eləmişdi. Yəni Xocalı soyqırımını qınayan bir qətnamə qəbul olunmuşdu. Amma digər sualınızın digər hissəsinə gəlirəm. Barışıq məsələsi bu, bağışlamaq məsələsinə. Barışıq vacibdir. Barışıq olmalıdır, amma heç vaxt və heç vaxt başımıza gələnləri unutmamalıyıq. Mən də unutmayacağım, şəxsən mən heç vaxt unutmayacağım ki, mənim xalqımın başına hansı müsibətləri gətiriblər. Amma digər tərəfdən mən çalışacağım ki, bağışlayım. Çalışacağım, bağışlayım, unutmamaq şərti ilə bağışlayım. Bunun üçün də birgə atəşəsə əməl etmək, atəşəs rejiminə əməl etmək lazımdır. Burada ədalət prinsiplərinə əməl etmək lazımdır və bütün bunları həyata keçirmək üçün ilkin şərait olmalıdır. Amma yenə də qeyd edirəm ki, biz yaddan çıxarmamalıyıq. Bizim xalqlarımız yaddan çıxarmamalıdırlar ki, onlara keçmişdə hansı onların başlarına müsibətlər gəlib. Bir şey də qeyd edeyim ki, bu müsibətlər istər Azərbaycanda, istər Bosniyada. Bunları, bu faciələri, soyqırımları xalqlar törətməyib etnik olaraq. Bunları dinlər törətməyib. Bunları ayrı-ayrı kriminal
şəxslər, ayrı-ayrı cinayətkarların bunlar əməllərdir ki, onlar da məhz cəzalarını almalıdırlar. Amma biz perspektivli gələcəkdən danışırıqsa, mütləq burada biz, ya bir şey de dedim ki, biz qurbanlar da deyə bilər, biz qurbanlar olmuşuq. Biz kriminal ünsürlərin, kriminal siyasətçilərin, onların yürütdüyü siyasətin, işğal siyasətinin biz qurbanlarına çevrilmişik. Amma biz onların eynisi olmalı deyilik. Biz intiqam hissi ilə yaşamamalıyıq. Biz, baxmayaraq ki, bizim intiqam almağa haqqımız var, biz intiqam hissini bir kənara qoyub, biz gələcəyə baxmalıyıq, ortaq gələcəyin qurulmasına baxmalıyıq. Çünki Bosniyada müsəlmanlar olsun, katoliklər olsun, pravoslavlar olsun, digər dinlərin, xalqların, serblər olsun, bosniyalılar olsun, etnik və dini mənsubiyyətindən asılı olmayaraq analar. Anaların arzusu eynidir. Mənim övladım yaxşı təhsil alsın, mənim övladım, onların nəinki arzuları, onların qorxuları da eynidir, onların ümidləri də eynidir. Mənim övladım yaxşı təhsil alsın, mənim övladım yaxşı işləsin, layiqli bir həyat yaşasın. O yüzden de bütün bunları biz həyata keçirmək üçün ki, nəzərə alsaq ki, Azərbaycan da artıq zəfər qazandı bu sonuncu müharibədə. Eyni şeyi də mən Azərbaycana aid edirəm ki, Azərbaycanın yanaşması necə olmalıdır? Ortaq gələcəyin qurulması naminə güzəştə getmək, daha doğrusu yox, orta gələcəyin qurulması naminə ədalətli və sülh rejimində xalqların uzlaşması və bir araya gəlməsi və gələcəyə ortaq şəkildə baxmaq. Respect, learning and understanding each other. İcazənizsə bir şey də sonda qeyd eləmək istəyirəm. Bu, Srebrenica o vaxtı Srebrenica qətliamı ilə, yəni qətliamdan qabaq 36 min orada insan əhali yaşayırdı. İndi bu günləri orada 11 mindən biraz artıq insan yaşayır. Bir neçə gündən sonra artıq il dönümü tamam olacaq. 26-cı il dönümü 11 iyul tarixində. 11 iyul 1995-ci ildə 8372 nəfər kişi orada, yəni təkcə kişilər yox, uşaqlar, atalar, babaları, yəni bunlar vəhşicəsini orada qətlə etilmişdilər. 8372 nəfər. Bu günlərdə hətta onların o Haqa tribunalında oradakı cinayətkarlardan biri General Mladic'in yenə də bu proses davam edir tribunalda və eyni regionda, həm eyni regionda burada institusional, biz bunu qəbul etməliyik, bu ağracıları, başımıza gələn faciələr, amma eyni zamanda da institusional çərçivədə çalışmalıyıq ki, gələcəkdə belə bir şey baş verməməsi üçün biz əlimizdən gələn edək ki, həm də institusional çərçivədə fəaliyyətimizi davam elətdirək. Sözümü ona gətirmək istəyirəm ki, Nizami Gəncəvi Beynəlxalq Mərkəzi, cənab Rövşən müəllim, İsmail müəllim, İsmail Siracıyeddin, Rövşən bəy, bunların bir neçə gündən sonra başlatmaq istədikləri bir təşəbbüs var. O belə adlanır Srebrenica liderliyi təşəbbüsü. Həmin bu təşəbbüs çərçivəsində onlar yəni uzlaşma prosesini həyata keçirmək istəyirlər ki, Srebrenica kimi oxşar faciələr bir daha dünyada heç bir regionda yaşanmasın və sülh və ədalət şəraiti bərpa olunsun və təbii ki, Azərbaycanda biz də ortaq təcrübələrimiz var, ortaq yaşantılarımız var bununla bağlı. Mütləq açıq bir proses həyata keçirilməlidir və bu istiqamətə irəliyə doğru addımlar atılmalıdır. Təşəkkür edirəm sizə, minnətdaram. Nizami Gəncəvi Beynəlxalq Mərkəzi və Təlim İnformasiya Mərkəzinin Beyin Mərkəzi layihəsində növbəti qonağımız Bosniya Hersegovinanın bir vaxtlar baş naziri olmuş, iki dönəm xarici işlər naziri vəzifəsini tutmuş və eləcə də baş naziri müavini olmuş tanınmış siyasətçi Zlatko Lagumze idi. Həm Azərbaycan-Ermənistan münaqişədən sonraki vəziyyət, xüsusilə bu minaların yerləşdiyi ərazilərin xəritəsinin Azərbaycana təhvil verilməsi zəminində danışdıq, söhbətləşdik və eləcə də bizdən xeyli əvvəl bu prosesləri yaşamış və müəyyən mənada təcrübə toplamış şəxs kimi onun bəzi tövsiyələrini aldıq. Salamat qalın. Çox sağ olun ki, siz də mənim fikirlərimi öyrənmək üçün mənimlə əlaqə saxladınız, bu görüşü təşkil elədiniz və əmin ola bilərsiniz ki, yəni bizim xalqlarımızın, həm Azərbaycanın da Bosniya xalqlarının uzun və zəngin təcrübəsi bizə imkan verəcək ki, daha uğurlu ortaq gələcəyi biz qura bilək. Xüsusilə də burada Nizami Gəncəvinin ruhunu, onun fəlsəfəsinin özündə ehtiva etmək şərti ilə. Bir daha təşəkkür edirəm.